Bismillahirrahmanirrahim. Salamu alaykum. Hörmətli izləyicilər, həftəlik mühüm xəbərlər proqramımıza köçücülərin qızğın qarşısında biz Mən Abdullah Yalqın. Qadirli kürəmlərimiz, bu gün 2022-ci ilin 25 sentyabr yüksənbə. Hər yüksənbə günə at digəndə bir həftə cəriyəində bu lob ötənmaydı. Vətənimiz Şərq Türkistanla əlaqədar olsun və ki dünya gün tərtibindəki mühüm xəbərləri qısqı şəkildə anladışqan əsasda huzurunu sunub gəliyatamız. qanamsa bu hafta jarayonda bo'lib o'tgan ng muhim xabarlarga ko'z yugurtib o'taylik birinchi армиясы bayden қылса Америка армиясы qilsa amerika armiyasi tayvanni qo'g'daydidi mavzuli xabarimiz bo'ldi albatta uzundan buyon bu masala amerika xitoy munosib etadiki yirik қытайны xitayni bearam qiliyotgan masalalarnin biri tayvan masalasi

shu bir oyni ichida bu shaklda bevosita harbiy harakat qilib qo'gdaydiganlini bildirgan ekan b bu muhbir bu uchinchi so'zi ham shu baydenniki bir oy ichida bu yerda qayta so'raydi ya'ni amerika armiyasi qoadi yani, bevosita amerika armiyasi kelib qo'gdaydian ish qila degan ekin ha deb javob berdim deb

Tayvan müstakillik meselesi de özünün fikirlerini oturtuğu koyu atıdı dedi. Biz mi bu meselede başkıcı yönelişki karab ilgirlemeyemiz? Tayvan'da müstakil buluşku ilhamla Bu onların özünün kararı. Bu söz ne ayeti mühim tamamdı. Yani bundan bunu yani müstakil bulumendisi özünün kararı o diyen yani işini üstü bir şekilde başkıcı. Sözünün beşi de biz söz, bundun, kıppak, bir Kıtay siyasetimizde devamlaştırıvatımız ahirdeki söz bundan bunun kıpbağmağın bir söz. Hatta hemen Iı, şu vakamın bunları programımızda Doktor Erkin'e krambılamam bu sözün onurgun ıı, mândan özgül aldarlık ne Amerikan siyasının teybeni nespaten tekimbek röşenleşiyor da kallık ne buldurdu kallık ne işpadıl de Doktor Erkin'e kramam ıı, ne kadar kitabı da kallık bu siyasetin on <coughs> çünkü üçüncü kademdede okuyandan bu sözün onu kesim o albatta bundan keyin yana xitoyni tba shundaq bearom qildigan siyosatlarni ko'plab yuz berishini taraqqiy qilishini albatta dunyo halidebdeyli xo'sh yana bir xabarimizga o'taylik ikkinchi xabarimiz xitoy vakillari omikina ayol podshohning meyitini ziyorat qilish talibi rad qilindi mavzuli xabarimizu qadrli ko'rimalarimiz bu <laughs> albatta bu hafta haqdaim xabarlarni birida Ee, ki malum bu e, Engeli Elizabeth Şikinci, Şikkinci e, vabat 19. sintabir e, naiti kan kölemlik bütün dünyadın e, Biden, Fransiya Prezidenti Macron, Avustralya Başbakanı Antony Albanese, Kanada Başbakanı Justin Trudeau, Katarlıq yani 500'ün artık dünyanın e, rehberleri e, katnaşkan yukarı derecelik e, katnaş bu shunda bir chong bir келеді. murosim o'tkazildi angliyada buninga albatta xitoy raisig xitoy o'ziniki muavin prezidentini va shuning bilan birga hayatni aatgan lekin ular qubul qilinmadi bu podshaninki meyitini sanduqa yiqilishish sanduqba chirkovga kirish masalanga bu shu vest minister abbi chirkovida parlamentni ichidaki murosimga qa qatnash xotir daftarga imzo qo'yish degandek bu ishlarga ruxsat qilinmidi dunyoni ko'z oldida xitoyga bir haqorat qilingandek haqorat deb qaralyodi albatta bu shunda bir ish bo'ldida endi bu faoliyatdadi nimasqa ruxsat qilindii degan vaqtida biz kundlik xabarimizdaba m shu xitay rejimini xitay a vatinimizda eib beriyotgan bu vakshi siyosi dunyoda bugun kun tartibi angliya shunga o'xshash angliya parlamentidagi yetti parlament a'zosi vatanimiznagi bu irqiy qirg'inchilikni xitoyni jinoyatlarni ayblaganligi uchun xitoy bunna chedimay ularga jazo jazo yurgizganligi ularni jazo tizimniiga kirgizganligi sababli shu angliya parlamentini parlament boshlig'i len si xode xitoyniki londonniki bosh alchisi amerika angliyadagi uh, parlament binosiga kirishni cheklayotgan bu sababli xitoyni bu vakillar nima parlamentni ichida o'tkazilgan uh, bu meyit sondoi oshadiki meyitni ziyorat qilish xotir dafturga imzo qo'yish bo'lmasligi ularni yiqinlashtirmdia ham bu, məsliqə, ulanı bu ə, retkı parlament aq parlamentandi bu shu kuzatkichlar shu shiinini vakillarining shundoq dunyo rahbarlari qatnashgan bir murosimda bu shaklni rad qilishga uchirishi amiliyati xitoy va uning raisi shijinpin qilingan haqorat ekanligini ammo xitoyning bunun'i livinni tishlashdan boshqa chorasi yo'qligini <laughs> bildirishmaqda bedeta xitayni jazolash masalasida besima duch keldi mavzudi xabarimiz bo'ldi bu albatta shu amirka avazning o'n to'qqizinchi sentyabrda ki 19 Nisan'da bir <laughs> Birleşik Devletler <laughs> Teşkilatı umumi yığında diplomatlar, kişilik hukuk teşebbüs diplomatlar ve kişilik hukuk teşebbüsçileri BDT'ni ayıplayıp Birleşik Devletler Teşkilatı'na baha bir işte onun Hıhtay'ın başka milletlerine kılıp atan ziyan geçtik kılmışını kandak bir taraf kıldık Allah'a karşımız gerek. BDT'ye baha bir işte. Onlar Birleşik Devletler İnsaniyet ki karşı cinayet buluşu mümkünlük hakkı dokulat eylem kılgan deyken. Bakilet eylem kıldı o. Vezifetinden ayrılaştın bir kaç minut Bunu eylem kıldı. Kandak bir nime emeli bir hizmet ki çüştü mu? Bunu eylem kılgan deyken tizden hıhtaya karşı hareket kullanışı gerektikten takitleşti. Yani. Bunun bu köyre biz baha bir işimiz gerekti. Ee, bu yığında BDT Asallık Milletler Hukuku Meselesi Allah'ın Dökülatçısı Fernand de Varnes. atlantika okean kengashi va kishilik huquqini ko'rzsatish tashkiloti birlikda uyushtirgan munbarda dunyodagi har qaysi davlatlar nyu Yorkga yig'ilib achilgan bu yig'inda endi shu birlashgan dillatlar tashkiloti yig'inda hech ish bo'lmagandek tursa bo'lmaydi Xitoyning bu jinoyatlari doklat e'lon qilingandekin bu yig'inda xuddi hech ish bo'lmagandek tursa bo'lmaydi xitoyga nisbatan chuqum harakatga o'tish kerak agar biz xitoyning kishilik huquq dafisandichilikni jazoga tortilmasligiga yo'l qo'yadigan bo'lsak bedeta dunyoga qandaq bir uchur yetkazyotgan bo'ldi buni o'ylanishimiz kerak degan shaklda ishboat bildirdi osonliq yani millat huquqiy masalasi degan vaqtimizda buni vazifasi shu lekin biz hargiz sha turkiston xalqi osolliq emas biz u tuproqni u ziminni igiligiiz bu xato tushunilmasin amerikaning birlashgan davlatlar tashkiloti turish bosh alisi jeffri e, periskotmi xitoyning kishilik huquq daiandhilik qilmishiga qarshi tadbirqo'llanish birlashgan davlatlar tashkilotining samimiylikiga bo'lgan bir sinaq bu vashiliklarni qandaq bartaraf qilish oxirgi hisobda bdt sistemasini va xalqaro sistemanin qanchalik ishonchlik ekanligiga bog'liq degan shaklda ishboa bildirdi xo'sh <laughs> yana bir hmiz kelaydi

amerika federativ aloqa hukumatini jamoat xavfsizligi va davlat e, bexatarlik idorasi 19. to'qqizinchi amerika davlat bexatarlik organini tavsiyisi bilan xitoyning tinch okean to shirikti va uning igdorchildagi tarmoq shirkitini va shundaqqila xitoy birlashma xabarli shiriktini Amerika qit'asi mulozimat shirkitini davlat bexatarligiga tahdid deb qaralgan e, aloqa uskunlari va mulozimat shirkatlar tizimniga kiian Amerika Federasiya hökumətindən xəbərlə şirkətdən xəbərlər elan qılması yığanda etlisə bu hərəkət dövlətlik telegraf və uçur başquruş idarəsi icraiy orqanının vəkalətindən təklif xəttinin icra olunması hesablanıdığını. Məzkur halda bu iki xitay şirkətinin Xitay kommunist rejiminə qulluq etməsi, Xitayın təsiri kontrolluğu və bunundan kəlib çıxan dövlət biqətidlik təhdidi qatarlığı qətərləq, qatarlıqlar aydın düşündürülür. Bu səbəbdən biz çəkildiq də. Əlaqə komitənin rəisi Jessica Rossunovarsel olsam, xəbər elan qilish yığında biz bu gün əlaqə torumuzun Çin dövlət bihatərlik təhdidini qovlaşdırmaq üçün yenə bir mühim addım təşkil etdi. Çünki məzkur Xitay şirkətləri Amerikanın əlaqə sahəsinə nisbətən xəwopdur. Biz hazır dövlət bihatərlik şirkətlərimizlə də əməkdarlaşıb bu qoşumçu hərəkəti qullunub, bu şirkətləri federativ əlaqə hökumətinin qapılash sisteminə qoşub ötüb. işlerini takıdık. Bu hareket bizden tutkül hükümetten doğru bir hatarlık ve şahsi mekbiyetlikini koğdaş, tırışçallıkımızı görüştüp bir ödü digen şekilde işbaatı bildirdi hem de. Hoş, yeni bir haberimizde öteyle. E, bu haftaki en mühim haberlerine bir de bu malbette. Rusya'da kısmen her bir seferberlik ilan kılındı. E, Rusya Prezidenti Vladimir Putin, 21. Sintabir devletli de kısmen harbiy safarvarlik e'lon qilinishiga doir qarornomini imzoladi putin rossiya xalqi va ukrainaning sharqidagi o'zlari mustaqil deb e'tirof qilgan hoiga so'z qilib qisman harbiy safarvarlik e'lon qilganligini e, bildirdi u so'zdi g'arb davlatini ukrainaa kirissida tinch yo'ldan hal qilish chorasini holima ilgari surib agar zimin butunligimiz tahdidga uchrasa rossiya barliq chora tadbirlarni qo'llandi bu bir hayva emez diyen işbazın işletlerinde. Ve dedi ki, <laughs> bütün muşu hazır muşu. Her bir sefer bu faaliyetinin ki bir gündün itibaren başlandı Allah'ını garip ellerine ilgili hukukluk, müstakil terakiyat merkezlerine bastırışka Rusya'nın yok urnu vatka Allah'ını bildirip hazır zapas kısım tur vatkan ve ilgili armiyada hizmet kılgan bazı her bir alahiyelikler ve tecrübeler var puhralarla kısmı pukhralarla, kısmen her bir seferberlik için çağrıtıldı. Her bir mecburiyet öteşki kısmına evetleştim burun. Anahide her bir hareket tecrübeleri közü tutulup koşumca her bir meşkısına kadın ötüdü diyen e, işbaadını işleti. E, o yana e, Kiev'deki Hazırkı hakimiyetini kollaş için Şimali Atlantik Teşkilatı'ndan Kural Yeraklarından hem meslekdeki Ukrayna'ya evetilmekte. Bu bizde karşı işletilgen ve o yerde barbolgan Kural Yerak iskilatlarını tekşürüşümüzden, ıhtıdarımızın, süpetlik ki. ə qap adı budur. bu, bu söznə qıldı. Həm də hazır məlum olduğu kimi Rusiyada hərbi səfərverlikdən qaçqanlara qalmaq cəzasının müddətini köpəltmək üçün qınanılan qanunla isə Rusiya parlamentinin Toyon palatasında məqullanmış olub. Əgər də qismədəki Rusiya əskarları təslim olğan təqdirdə 10 illik qalmaq cəzası, uruş mərzilində bulan təlan qılğanlara 15 illik qalmaq cəzası. Hərbi səfərverlik mərzilində hərbi xidmət ödəş məcburiyyətindən qaçqanlara verildigən qalmaq qamoq jazosini besh yildan o'n yilga chiqirilganlia to'g'rirliq ko'paytirlgan chiqirildi ekandamde bu so'z putinning bu so'zi e'lon qilinganda keyin dunyo butun yani hammamiz balkim xabarlarni ko'rganlar bo'lsa bl yani, butun g'arib amerika boshligi bayden masalan birlashgan dalatlar tashkilotini yig'ildigi so'zdimi putinning bu so'zini takdid xarakterlik

körlüşkəlikini bildirdi. Bəyanatda Baş nazir Tirax Hidaynin Yaponiyə qaratdığı hərbi iğvəgərçilik qlmışının Yaponiyanın alaylı iqtisadi rayonluğuna təhdid saldığını bildirdi. İki baş nazir demokratik dövlətlərin həmkarlılışının müəyyənlıqı cümlədən qeyri-qətarlıq xalqaro lik təşkilatlar arxalıq müstəbit hakimiyyəti basdırış və iqtisadi və bexətərlik təhdidiga qarşı duruşda birlik hasil qılğanlığını bildirdüşkənildi. Məlum olduğu kimi bu il avqust ayının 5-də Amerika Avam Palatasının başçısı Seyfullos Tayvanı ziyarət edəndə ikən, Xitay ordusu bir qonçu gün Tayvan ətrafında müsbiləndik, rəsmi balistik başqurulduğu bombaları quyub verib, təqalıqan Tayvan namında manevr ötkəzəndə, Amerikan manevr xəqatı. Xitay ordusu quyub verən 5 balistik başqurulduğu bomba Yaponiyanınki əlaydə iqtisadi rayonu e e sərgü tüşüb Yaponiya hökumətinin narazılığını qozsığı idi əmmi. Biz bu xəbərləri təfsili halda da şu vaxtda bəlgən top. Demək, bu şəkildə ipoatı böldürdü əmmi. Xoş, yenə yani bir xəbərimiz gəldilər. Erdoğan və Biden BDT ümumi yığıncağında Uyğur məsələsini tilğa aldı məvzulu xəbər. Əlbəttə dünyanın arxa çəklərindəki xalqımız bu xəbərləri gündəlik xəbərimizdə olsun və ya başqa axbaratlarda mı çıxdı?

bir xitoy siyosatiga va igilik huquqiga qat'iy ziyon yetkazmagan asosda musulmon uyg'ur turklarning tub huquqlari va erkinligining qugdilishiga ko'ngil bo'limiz degan ifodani Albatta bu chiqqandan keyin mayli xabarimizda berilgandan keyin bo'lsin bu har qaysi ijtimoiy chiqqan bo'lsin xalqimiz har xil shaklda inkos bildirish haqqi albatta arkinliki ularniki har xil inkos baho beryaptilar deb va prezident baydeni ikki kun keyi dünya ikkinchi sentyabr umu dunyo liderlarga dunyo rahbarlariga so'z qilib nurg'um masillani tilg'a ilib o'tib bizga kekishilik huquq biz erishmoqchi bo'lgan har qandaq nishona asosiy Ama bugün 2022 yılda insanın en akıllı hukukları dünyanın her tarafı da hater işi Bu yerde Şarkı Türkistan'daki kişilik hukuk defsendikçilikleri aldı mı Yani o Şarkı Türkistan değil miydi elbette? Şincan'da işbaat işleten biz bu şekilde aldığımız elbette. Bunu BDT kişilik hukuk komitetinin dokulatımı nahayeti enik otturgu koydu diğerlerini işbaat edildi. Yani Michel Bağcılık'ın en ahir günlerde ilan kagan bu dokulatıga ishorat qilyaptida va amerikani har vaqt kishilik huquqni qo'g'laydia albatta e, buniki har er ikkisini so'zlaridan buni natijasini albatta dunyodagi butun uyg'ur tashkilotlari bo'lsin vayoki butun xalqarolik organlar bo'lsin bu shuchiqargan asosan harakat qilish kerak xitoyga qaytidin tekshirish kerak керек bemishiltish kerak jazo berish керек, bu jinoyatlarni qilganloh debotgan bu chaqiriqlarni qandoq ovozga chaqiriqlar qubul qilinadidi qilinmai buni albatta vaqt Хош xo'sh yana bir xabarimiz keladi Германия germaniya bosh ministirining talibini rad qildi zu albatta mayli bilamiz xitoy bir normal bir, normalde aklı olsa bazı dep kaldı o insan normal e, siyasetçilerin açtığı bir aklı var siyaset yok mudur de. E, çünkü nurgun aklı uygun, hatta üçüncü mü olan nurgun güzel taleplerini, fikirlerini otur koysun mu? Derhal hatta e, devamlı biz burada şu çiçek bilen, hakikatini inkar kalış, közünü yumbeliş, bütünle inkar kalış, bu siyasetini şirketi şey

uzundur buyan sistemilik bastırılğanlıqı tunüştürüb ötüldigermaniya televiziya kanallarında Xitayın kişilik hüququnı dəfsəndə qilish məsələsi germaniya hökumət beşidəki partiyalarından germaniyadəki hökumət beşidəki partiyalardan biri olan bu yeşilə partisi olsun bu partiyanın əzası olan Robert Habeck başçılığındakı germaniya iqtisad nazirliyi olsun

Germaniya şirkətlərinin Xitaydan aldığı məbləğ, Habek'in planının əksi-cə davam qıldığına bu tədqiqatlar bunu sübut edir. İqtisad İnstitutundan Germaniyadakı bir tədqiqat sənədində göstərilir ki, Germaniya ixtisas sahəsi bu ilin aldıncı 20-də Xitayğa 10 milyard evro ətrafında məbləğ salğan buub, bu san mülkərdən xəllə eşib getkən andı. Demək, Xitayın qançılıq dərəcədə qamalıq qılıb aldığını göstəribdir digan bir nəsamdır bu. Xoş, yana bir xəbərimiz gələyli. Açlık ilan kılış namayışı önümünü körsetti mevzuluk. Haberimiz burada kadarıyla körmelerimiz. Ee, biz hep ticari de, bunu bir kan çıkartın bedok başlangıçan e, kündün Hem biz gibi dünyada şu virüs e, ki ilip bir bu irki kırgınçılık cinayetini dünyadaki en nüfuzluk ahbaratlarda e, şekilde ilan kılgan. Lagir şahitlerimizden Tursnay Ziyavud'un Zümret davud. Gülzira Avulkan Katarlı hanımlar e, birleşip Amerika Uyghur Birleşmesi'nin ki bu bulanın namayışı hem e, reisi Ali Fidar Ablikim İltebir hanım ve Dadısı Lagir'a e, e, Dilyar Seyfullah'ı bu Lagir şahitlerimizin yalıkız koymak birlikte namayış başlayan 19. sin tabir günü. Başlayan günü de biz günlük haberimizde bağlıq. Yani şu, e, hem ıhtayla cinayetlerine başkalaş, bu virüs yoktu mende atalmish bu so'z bilan bu e, nomdi ya'ni buni e, bu so'z bilan e, xalqimizni och qo'yib o'ldirishdan iborat bu jinoyatiga qarshi ochliq e'lon qilgandibular to bizga yo amrkadin birlashgan davlatlar tashkilotidan bizga chiqib shu rasmiy bizga bayonot bagicha davomlashtirimiz degan shaklda kechi kunduzyi de. soat mishayerda davomlasboshlan 19 sinta bir ama şu bulanın pidakarlıkları hem de şu cesareti ünüm görüştüm. Amerika Avam tazi azası Christopher Simis efendi Amerika'nın BDT duruşluğu sabık e, muavin elçisi Kelly Kuri hanım 21. sinta bir bulanı bu e, şu yerde kilip e, ziyaret kıldı yani. Göreyelim ona. E. lager şahitleri bu şu ochliq e'lon qilish namoyishini to'rti kech kunduz davomlashtirgan bo'lib bu mazgilda ular amerikanin bir qismi axborot organlari nomidaqitini qo'zg'ab ular kelib ziyorat qilgan bol e, bo'ldi namoyish e, evet, boshlanib uchinchi kuni kelgan vaqtida tursunayhqai s erdan ketib yiqilgan bo'sai soqchilar va doktorlar kelib u yerda e, davolagan bo'ldi e, lekin qat'iy men oxirigacha davomlashtiribman deb namoyishni oxirigacha dəvamlaşdırğandı. Namayişin 3-cü günü, yəni 21-ci səhər bu Kristofer Sims əpəndim və e, sadiq e, müavin alçı Amerika növətidəki Kəlik Kuri xanım gəlib anayida e, ziyarət qıldı. Və müşahidə Kristofer Sims əpəndim müşahidə söz qılıb meydanda lagır şahidlər və paadətçilərin Amerika hökumətindən gütdüklər haqqında bu həftənin axırığına qədər

elbette yukarı dikenimdek. E, ta muşu birisi çıkıp meselen ki ta Uygurlar hakkında karar lahisi sunuşku vade bergen kadar devamlaştırışını planlandı. Töt gün ceryan bedeller önüm verip e, Christopher Smith efendim kilip bu vade bergen bu katımda açlık ilan kılıç namayişini ahırlaştırdı e, bu hanımlar. Elbette e, buladık e, cesaretlik

kundulik xabrimizda hafta oxirida yana shu haftalik muhim xabarlarda ko'rishguncha omon bo'lg'aysizlar programma oxirida ekran orqisigi borliq xizmatdoshlarimga ko'pdan ko'p köptü, rahmat aytaman assalomu alaykum va rahmatullohi tala va barakatuh